qətiyyən mümkün olan məsələ deyil. Ona görə ki, niyə məsələ, bu məsələ mümkün olan deyil. Ona görə ki, nə qədər ki, orada Qəmbərovsa kimi Molotov ləqəbli bir KGB agenti var, dünya kəşfiyyatının agenti var. Bu mümkün olan məsələ deyil. Ona görə ki, Azərbaycanda millətinə xəyanət, qənim kəsilən bir iki nəfər var, onda biri Qəmbərovsadır. Qəmbərovsa heç vaxtı imkan verməz ki, orada Azərbaycanda olan sağlam qüvvələr bir araya gəlsin və birləşsin. Bu, Qəmbərovsanın təbiətinə yaddır və orada da şeylərin hamısının böyük ambisiyalarındandır. O, Qəmbərovsana razılıq versin, onda bunu çörəyə kəsiləcəkdir. Bu, xarici dövlətlərin, kəşfiyyat orqanları buna pul verməyəcəklər. Bu da bunu bilir. O da ondan dolanır. Ondan sonra bunu ne eləyə biləcəkdir? Ona görə də Qəmbərovsanın orada Milli Şuranın bir araya gəlməsi, orada Milli Şura adından milli bir partiya yaradılması məsələsi ağla batan məsələdir. Bunu zaman göstərəcək. Özünüz də görəşdiniz ki, bu mümkündür. Ona görə ki, bu adam mayası xəyanətkarı hatırlıq. Xalqa xəyanət etməklə, vətənə xəyanət etməklə, ondan sonra onun bunun cibinə girməklə, satqınlıqla bu pul qazanır. Bu ailəsini, bu özünü belə yaşadır, belə dolandır. Ona görə ki, bir adam ki, Əbbas Elçi bəyin hakimiyyəti devrində, Ali Sovetin sədri olanda Azərbaycan torpaqlarının işğal edilməsinə yardımçı oldu. Sürət Hüseynovu qoymadı Əbbas Elçi bəylə biri arada olsun, Dağlıq Qarabağ azad eləsin. Və bu adam ömür boyu bunun mayası tutulubdur ki, pərxaşlıq qaçsın, Azərbaycanda həməşə qarışıqlıq yaransın. Və bu tapşırığı budur. Bunu xaricdən aldığı tapşırıqlar bundan ibarətdir. Və düşünürəm ki, bu mümkün olan məsələdir. Ona görə də Milli Şura yox, heç onun öz partiyasından da bünə sabah onu çıxartmaq istəyirlər. Orada bizim adamlar var, onlar danışırlar mənə ki, artıq orada da canı boğazlarına yığılıblar. Bilirlər ki, 20 il müxalifətdə qalmaq olmaz. 20 ildir Qəmbərovsa özünə xaricdən aldığı pullar hesabına villalar, şəhərdə yeni tikilən binalardan evlər, oğluna özünüz görürsünüz ki, yaxşı şərait yaradıbdı, toy elədi və düşünürəm ki, hər halda Qəmbərovsa bunu öz əlindən verməz. O çalışacaq ki, yenə öz missiyasını davam etdirsin ki, xarici dövlətlərdən, vətən işlədiyi dövlətlərindən müəyyən yaxşı da pullar alır. Heç onu prezident olsa qədər maaş ala bilməz. O ayda 100 minlərlə pul alır. Onu kim ona verəsiniz ki? Ona görə də bu mümkün olan məsələ deyil o. Rüstəm İbrahimbəyovu gördüm onun bugün belə deyək, rəhbəri elətdiyi qəzet Rüstəm İbrahimbəyovu Jurik adlandırdı. Müsavat qəzeti Qəmbərovsanın diktovkasından çıxır və o orada belə deyək də söz sahibidir. Gördünüz Rüstəm İbrahimbəyovu satqın adlandırdı, Jurik adlandırdı. Vaxtilə həmin qəzet Əlfaz Elçi bəyi nə qədər təhqirlər yağdırdı. Rəhmətli Əlfaz Elçi bəy bir dəfə deyirdi ki, Ayraf, başımın üstündən şəkilini qasıbsan, axşamatana mənə sövürsən. Mümkün olan məsələdir. Ona görə də orada Rüstəm İbrahimbəyova o razılıq verməz. Deyək, mən çıxıram. Ən son anda deyək, mən çıxıram. Orada məsələn, bu seçkilərdə ortaya salmışlar, Həsənov Cəmil var idi, bir dənə professordur, aləmdə bilmirəm nədir. Onu ortaya salmışlar. Onu nə günə saldıq, bir dəfə də gələkdə onu müdafiə edirlər. Bir dəfə də ictimai televiziyada onun əvəzini çıxırlar. Yəni, bunların məqsədi oydu ki, yeni çıxan qüvvələri də beşiyində boğsunlar. Ona görə də mümkün olan məsələ deyil. Siz dedikləriniz, məsələn, Kərimov var, razılıq verə bilər. Mən bunu sizə deyim. Ona görə ki, onun ambisiyası bir balanca bundan aşağıdır. Orada digər partiyalar var. Məsələn, Mir Mahmud ağa orada ləyaqətli bir insandır. O çox təəssüf ki, bu ləyaqətsizləri içinə düşürdü. Məsələn, Mir Mahmud ağa kimi bir insan, məsələn, mənim ona böyük hörmətim var, çox gözəl bir insandır. Gedib bu ləyaqətli itirmiş insanların arasına düşür. Məsələn, o da razılıq verə bilər. O vətənini sevən, xalqını sevən bir adamdır. Amma burada müəyyən, bu, bəyat edim, məsələn, ən mən nifrət elədiyim adam Kərim Əvəli də ən nifrət elədiyim adamlar sırasındadır. O da razılıq verə bilər, obyektiv namına. Mən həqiqəti deyən bir insanım. O da razılıq verə bilər. Amma Qəmbərovsa axırda imkan verəməz. Ona görə ki, bunun əlindən o rıçaqlar çıxır. Onda sonra xarici dövlətlər bu tərəfindən işləyəcək. Məsələn, Cəmil Həsənli deyirlər ki, orada olsun Birləşmiş Partiyanın sədri. Onda bə Qəmbərovsa nə olacaqdı? Bə Qəmbərovsa onda kim pul verəcək? Onda da Cəmil Həsənli alacaqdı xaricdən o pulları. Yəni, bax, bunların hamısını ortaya qoyanda gəlib belə bir mənzərə ortaya çıxır. Məsələn, onlar yaradıcı edirlər. Gördün, Lalə Şövkət təklif elədi, onların təklifini üstündən xəçəkdir. Rəsul nə qədər təkliflər verdi, ona 100 dənə şəbədə qoşdular. Bugün, məsələn, görsən, məsələn, mən yenə istəyəcəyirəm ki, nətər olur ki, Mir Mahmud ağa kimi bir ağıllı, dünya görmüş bir insan, görsən, o da qıraqda qalıqdır. Yəni, bunlar monopoliya alıblar. Azərbaycanda müxalifəti monopoliya alıb 20 ildir müxalifət adından alver eləyən insanlar imkan verər ki, onlar birləşsin. Qətiyyən, xalq cəbhəsi qurultay çağırdı, qurultay qərar verdi ki, müsavatla xalq cəbhəsi birləşsin. Eyni kontingentdən olan, belə deyək, insanlardır. Eyni hakimiyyətdə olan insanlardır. Nə oldu? Qəmbərov isə bu günə qədər ona cavab vermədi.
Kerim Avel bugün 3-4 yılından önce ne dedi? Dedi biz kurultayımızın kararını mümkün, kurultayımızın kararına cevap edeceğiz. Yani bütün bunların başında duran, o suyu bulandıran bir nefer var oldu. O da o imkan vermez. Azerbaycan'da mesela imkan vermiş Azerbaycan'da normal insanlar bir yere yığışsın, parti yarasınlar, halkının qeydine gelsin. Ne oldu? Bugün bilsen sevinirler ki, beynəlxalq ailem, ATƏT bunu dedi, seçkilər nəticələrinə görə, Amerika Birləşmiş Ştatları bunu dedi, ay falan Avropa bunu dedi. Bunlar sınığa sevinən adamlardır, bunlar bu millətin qayğısına qalan adamlardır. Ona görə də mənim heç cür ağlım kəsmir ki, bu cür insanlar yığıla bir araya nəyə sanayırlar. Onların ən böyük ortaya çıxartdıkları, siz gördünüz, televiziyalarda mən nə günə saldım. Yəni, gəlsinlər, onlar bütün yığılsın Azərbaycandakı o belə deyək, özlərini super güc hesab edən partiyalar, tək Hafiz Hacıyevdə Müasir Müsavat Partiyasından gəlsinlər rəqabət aparsınlar. Mümkün olan söhbətdir. Üç seçkidə, üçünə də mənə bunlar ucuzluqlar. Üçünə də mən iştirak eləmişəm, üçünə də Qəmbərov sənin, Kərim Avəlinin və müxalifətində, Birləşmiş müxalifətinin nümayəndəsi iştirak edib, üçünə də mənə ucuzluqlar. Üçünə də mən udmuşam. Mənim müdafiə etdiyim adam udubdu. Bir ölkəni idarə edir. Niyə? Ona görə ki, bunlar satqın. Onların satqınlığını məndən gözəl bilən Azərbaycanda ikinci bir adam. Mən onlarla bir yerdə işləmişəm, bir yerdə nəfəs almışam, bir yerdə necə dərlər, vaxtilə Əbqaz Elçi bəyin hakimiyyətinin də bir komandada olmuşam. Mən bilirəm bu komandanın üzvləri nə ilə nəfəs alır. Onlar nə yuvanın quşu olduğunu məndən yaxşı bilən Azərbaycanda ikinci bir adam yoxdur. Ona görə də mən də imkan vermərəm ki, onlar bir rəsinə. Mən imkan verərəm ki, onlar bir rəsinə. Yox, mənim də adamlarım var orada. Onu deyəndə mən başqa bir kontrargument oraya atacağam. Oradakı adamların vasitəsindən oranı qarışdırıb yenə qoyacağam. Mən məsələ budur. Ona görə də bu siz dedikləriniz absurd bir məsələdir. Onlar indi özlərinə müştəri axtarırlar. Birləşək. Görək kim bunu hakimiyyətdən bunları kim bunlara minnətləşir? Kim bunları alacaq? Xarici dövlətlərin hansı bunlara minnətləşir? Onlar özlərinə müştəri axtaran adamlardır. Onların belə deyək, vaxtları tükəndi qutardı. Onlar artıq tarixin arxivində pis adla tarixə düşdülər.